Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı cəbhədəki vəziyyətlə bağlı son məlumatları açıqlayıb. Məlumata görə ötən sutka ərzində Rusiya ordusu Ukraynanın şərqində iki istiqamətdə hücuma cəhd edib və məğlub olub. Gün ərzində 36 döyüş toquşması baş verib. Rusiya hərbiçiləri Ukraynanın müxtəlif ərazilərini artilleriya və minatanlardan atəşə tutub. Əsas döyüş əməliyyatları Xarkov, Donetsk və Lugansk istiqamətlərində aparılıb.